Biznes mühitinin sürətlə dəyişən tələblərinə uyğunlaşmaq üçün trendləri daim izləmək və yeni biliklərə yiyələnmək lazımdır. Öyrənmə metodları belə qlobal dəyişikliklərin tələbinə uyğun yenilənir, bilik və təcrübənin tez bir zamanda mənimsənilməsinə və tətbiq edilməsinə köməkliyi göstərir. Məhz bütün bunları nəzərə alaraq, Azercell Akademiyası müasir dövrün tələblərinə cavab verən təlim və inkişaf proqramlarını təqdim edir. Akademiyanın biznes məktəblərində təlim keçən hər bir kəs üçün bərabər imkanlar yaradılır, həmçinin xüsusi olaraq individual metodika tətbiq olunur. Tələblərə müvafiq qısa və uzun müddətli təlim və inkişaf proqramları təklif edilir ki, bu da seçdiyiniz sahədə hər tərəfli bilik və bacarıqlara yiyələnməyinizə, eləcə təcrübəli bir mütəxəssis olaraq yetişməyinizə yardımcı olacaq. Bu işdə Akademiyanın dərin bilik və zəngin təcrübəyə malik olan peşəkar komandası fəaliyyət göstərir. Onlar biznes tələbləri və fərdi ehtiyaclara uyğun olaraq sizə ən faydalı tədrisi təqdim edirlər. Azercell Akademiyası. Öyrənirik, öyrədirik.